tepenin arkasında biz bağırsak veririz. Təbii fəlakətin ən çox ziyan vurduğu İsmaili rayonunun Molla Saqlı kəndindəyik. Ərazidə işləri nəzarətə götürmək məqsədilə rayon rəhbəri Molla Saqlı kəndinə gəlib, vətəndaşlarla görüşüb, zərər çəkmiş vətəndaşları dinləyib. Hazırda isə kəndin müxtəlif nöqtələrindəki ərazilərə baxış keçirilir. Qeyd edək ki, burada Fövqəladə Hallar Nazirliyinin nümayəndələri, Qızıl Aypara Cəmiyyətinin nümayəndələri və bir sıra idarə müəssisə rəhbərləri iştirak edir. Mal qarası, toyuq cücəsi, dəni, həyat bacanın meyvəsi, ağacları hamısını su bastı. Gəldilər, maraqlandılar, bizim vəziyyətimizi baxdılar, qiymətləndirdilər. Hal-hazırda yəni ev yox, bir şey yox, yəni küçədə qalmışam. Demək olar ki, yəni uşaqların, azərbaycanlı uşaqlarına yəni heç bir şərait yox, qaz yox, işıq yox, hər bir şey əlaqə kəsilib də, yəni heç bir şey yox. Ona görə yəni elektrik sıfır vəziyyətindir. Sağ olsun, gəldi, baxış keçirdi və onlar da yəni öz fikirlərini dedi ki, yəni köməklik göstərəcək. Dörd baş malqaradan tələfatımız var, 18 baş qoyun quzudur. Sonra bütün həyətlərdə araşdırma işləri aparılır. Rayon icra başçısı bu gün də burada iştirak edib. Heydər Əliyev fondunun əməkdaşları səhər, rayon icra hakimiyyətinin digər əməkdaşları, aidiyyəti idarələr, hər biri bir kənddən gündəlik gün ərzində maraqlanıblar, öz araşdırmalarını aparıblar, lazımı köməklikləri göstərirlər.